Salam, xoş gördüyünüzü, hörmətli tamaşaçılar. Sumqayıt Hospitalının təqdimatında Sağlam Yaşa efirdədir. Sumqayıt Hospital artıq bütün heyəti ilə fəaliyyətdədir. Klinikamızda ən yüksək avadanlıqlarla təchiz olunmuş ultrasəs müayinə aparatları, KT, MRT, rengin və Eho mövcuddur. Klinikada ürək və damar cərrahiyyəsi, invaziv kardiologiya, doğum, qeysəriyyə, digər ginekoloji əməliyyatlar, neyro cərrahiyyə, ümumi cərrahiyyə, plastik əməliyyatlar, travmatologiya, urologiya, böyrək daşların lazerlə əridilməsi və inci laboratoriyası fəaliyyət göstərir. Odur ki, bir sözlə, klinika Sumqayıt şəhərinə dünya standartlarını gətirib. Çalışın, sağlam qalın və sağlamlığınızı etibarlı əllərə etibar edin. Bugünkü verilişimizin qonağı Sumqayıt Hospitalın üst çənə cərrahı Dr. Yaşar Verdiyevdir. Dr. Yaşar Verdiyev 2004-2009-cu illərdə Azərbaycanda Odlar Yurdu Universitetinin stomatologiya fakültəsini bitirib. 2009-2013-cü illərdə Azərbaycanda Almaniyadan, Türkiyədən, Fransadan və bir neçə ölkələrdən Azərbaycana gəlmiş professorların masterclass ortopedik, implantologiya, ortodentik terapiyasında iştirak etmişdir. 2013-cü ildə İsrailin Hayfa şəhərində Rambam xəstəxanasında implantologiya kursu bitirmişdir. 2014-2015-ci illərdə Almaniyada, Frankfurt şəhərində, Goethe Universitetində oral implantologiya üzrə bir illik təhsil almışdır. 2015-ci ildə Türkiyənin İstanbul şəhərində oral implantologiya üzrə kurs keçmişdir. 2017-ci ildə Ukraynanın Kiyev şəhərində dərhal yükləmə implantologiya kursu keçmişdir. 2016-2018-ci illərdə Ukraynanın Xarkov şəhərində üz çənə cərrahiyyəsi üzrə klinik ordinaturanı bitirmişdir. 2005-2016-cı illərdə özəl klinikalarda terapevt, implantolog, ortodontiya ixtisasları üzrə işləyib. Xoş gördük, doktor. Xoş gəlmişsiniz verişimizə. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, Yaşar doktor Azərbaycan silahlı ordularında son döyüşlər zamanı yaralı əsgərlərimizə yaxından qulluq etmiş, bir çox əməliyyatlarda iştirak etmiş, üst çənə cərrahı olaraq yaralı əsgərlərimizə xeyli tibbi yardım göstərmişdir. Bu barədə Yaşar doktorun özündən də soruşaq. Çox sağ olun, mənə dəvət elədiyinizə görə, Cavad doktor. Bəli, müharibə zamanı, Qarabağ müharibəsi zamanı biz orada əsas gördüyümüz iş nə idi? Özümüzə aid olan işlərdən üst çənə əməliyyatları idi, çənə sınıqları idi, güllə yaraları idi, qəlpə yaraları idi və bunları ən çox işləyirdik. Demək olar ki, bizim dayanmağa zamanımız olmurdu. Hesabımızdan bəlkə bir 300-400 əməliyyat biz orada etdik. Bunu da özümüzə bir borc bildik, etməliydik də, əlbəttə ki. Sonunda bir gözəl bir nəticəmiz oldu. Elə bu zəfər bayramı münasibəti ilə təbrik edirəm xalqımızı, dövlətimizi ki, belə bir qələbə biz əldə elədik. Şükürlər olsun. Şəhidlərimizə də Allahdan rəhmət diləyirik. Yaralı qazilərimizə də Allahdan şəfa diləyirik. Keçək əsas mövzumuza. Yaşar doktor üst çənə cərrahı olaraq bildiyim qədər əsas implantologiya ilə daha aktiv məşğulsuz. Ümumiyyətlə, implantologiya nədir və implant belə deyək, nə üçündür? Və nə zaman istifadə olunur? Nə zaman istifadə olunur? Çox sağ olun, sualınıza görə. Demək, implantologiya tək estetika və gülüş deyil, həmsinin də həzm sistemində çox gözəl bir nəticələr əldə edə bilirik. İmplantologiyanı estetik bölgələrə də, ön bölgələrə də gülüş xəttini düzəltmək üçün, görüntüsünü düzəltmək üçün edirik. Amma bununla bərabər funksional olaraq çeynəməsi üçün də insanların çox gözəl nəticələr verir. İnsanlarda bir rahatlıq, bir konfortluq, implant yerləşdirdiyimiz zaman artıq
bir çörək qidalanan zaman çox rahat hiss edir özüdür. Yəni, bir dişsiz bir insanın və dişli bir insanın fərqini, əlbəttə ki, bir insan özündə bunu fərqini implantdan sonra bizə deyir. Çox gülərüz. Hətta orada bir videomuzda görəcəksiniz. Deməli, implant diş çəkilib, dərhal implant qoyulub, və 4 gün içərisində tam simetləmə etmişik pasientimizdə və geri dönüş etmir artıq pasient. Nədən? Çünki biz bunu daimi olaraq simetləyirik və daimi diş olaraq yerləşdiririk. Müvəqqəti qapaqlardan istifadə etmirik. Gördüyünüz kimi, yoldaşlar, deməli implantlar qoyulub, hardasa 3 gün olar qoyulub. Alim bəy, bıraxın. Alim bəy, ağrı hiss elədinizmi implant zamanı? İki diş çəkildi sizdə və çəkilən kimi dərhal implantlar yerləşdirdik. Ondan sonra ölçü alındı həmin günü. Bu da əməliyyatdan 2 gün sonraki vəziyyətdir. Ağrılarınız olmadı ki? Səhərki gün də olmadı ağrı. Bu gün də ağrı hiss etməlisiniz. İnşallah 2 günə də tam tərtib verəcək. Gözləmirdiniz. Və gözlədiyiniz nə idi? Gördüyünüz kimi yoldaşlar, implantlarımızı yerləşdirmişik. İnşallah 2 gün sonra tam təhvil veririk dişləri, simetləyirik. Və pasiyent tam rahat gedir, həm gülümsüyür, həm estetikası olur, həm də çörək yiyə bilir, funksional olaraq istifadə edə bilir öz dişlərini. Bu, ümumilikdə, yəni, neçə gün baş verir, sual verirlər. Yəni, pasiyentin qoyduğumuz gün, implantı yerləşdirdiyimiz gün, həmin gündə implantların, dişlərin üstünü taxa bilirik, heç bir sorun yoxdur. Sadəcə, pasiyent dedi ki, bizə üçün heç bir fərqi yoxdur. 3 gün sonra da edə bilərik, 5 gün sonra da edə bilərik. Ümumilikdə, 5 günə tam şəkildə təhvil veririk işi. İmplant nədir sualını verdiniz? İmplant özü tərkib olaraq titandır və süni kök deməkdir. İmplantı titan olaraq, yəni tək stomatologiyada, 3 sənə cərrahisində deyil, həmsinin ortopedik cərrahiyyədə, neuro cərrahiyyədə belə istifadə olunur. İmplantı araşdırsaq, əgər bir tarixə baxmış olsaq, baxarıq ki, 600-cü illərdə çənədə belə bir implant yerləşdirilmişdir. Amma tarix olaraq bu 1852-ci ildə bir heyvan üzərində implant yerləşdirilir, sümü üzərində bir yerləşdirilir və sonunda bir 3-5 ay sonra həkim onu çıxartmaq istəyir. Amma çıxarda bilmir. Nədən? Çünki implant titan insan orqanizmi üçün ən gözəl bir biomaterial hesab olunur ki və çox gözəl bir birləşməsi olur. Onun uyğun gəlir. Çox uyğun gəlir, bəli. Çox uyğun gəlir və nəticədə uzun müddət istifadə edə bilir. Biz baxırıq ki, İsraildə, Almaniyada, Ukraynada gedib təhsil alırıq, kurslar keçirik, özümüz orada bir kurslar veririk və bir araşdırma mən özüm üçün bir araşdırma aparmışdım Frankfurtda. Demək, 20 il öncə bir professorumun 20 il öncə deməli etdiyi implant pasientlər, xəstələrini geri dönüş olaraq çağırıb, onları müayinə eləyir, baxır. Baxırdım ki, yəni 20 il bundan öncə qoyulub. 15 il bundan öncə qoyulub, çox gözəl bir nəticələr var. Yəni, bu 10 illikdir və yaxud da 5 il, 3 il qala bilər deyil. Uzun müddət istifadə edə bilir implantı. Nədən? Çünki implant dişi süni olaraq əvəz edən bir kökdür. Demək, baxırıq ki, implant sahəsi elə bir sahədir ki, çox sürətlə inkişaf edir. Yəni, bir il keçir üstündən, baxırıq ki,
yeni metodlar ortaya çıxdı. Ona görə daim həkimlərlə, Almanya həkimlərlə, İsrail həkimlərlə mütəmadi olaraq bir informasiya mübadiləsi aparıq, alış-verişi aparıq onlarla birlikdə və orada görülən işləri Sumqayıt Hospitalda ən son metodlarla, ən son nanotexnologiyayla, son aparatlarla icra edirik. Doktor, implantın ümumiyyətlə yaş faktoru var mı? Hansı yaş qrupuna daxil olan adamlara implant qoymaq olar? Hansı yaş qrupunda olanlara olmaz? Yəni, belə bir yaş faktoru var mı? Bəli, yaş faktoru var. Yaş faktoru əlbəttə ki, xanımlarda 17 yaş, oğlanlarda 18 yaş, kişilərdə 18 yaş hesab olunur. Bu yaşdan sonra implant yerləşdirmək olar. Deyək ki, yaşlı insanlar, bəli, yaşlı insanlarda demək olar ki, ən çox onlarda ehtiyac duyulur bugünkü gündə. Nədən? Çünki bir protezlə, çıxan bir protez istifadə edirlər. Baxırıq ki, 10 il saxlayıb, 20 il saxlayıb, biz buna çənə atrofiyalaşması, yəni çənə əriməsi deyək də, çənə əriməsi ilə qarşılaşır. Nazik bir çənəsi var insanın, artıq protezlə durmuş. Olub xəstələrimiz, indi orada yerləşdirəcək, videoda görünəcək. Demək, implant protez düzəltdirib, 4-ün 5-ün düzəltdirib hətta. Ki, bu həkim bəlkə yaxşı olmaz, o bir həkimə müraciət edeyim, bu bir həkimə müraciət edeyim. Son nəticə yenə də ürək istədiyi kimi çeynəmə funksiyası yoxdur. Əlbəttə ki, bu halda biz etmədik protezimi və insana, həmin xəstəmizə implant tövsiyə elədik və implant yerləşdirərək knopkalı bir bol atacman üsulu deyirik biz ona. Knopkalı bir protez etdik, tam sabitlədik protezi ağız boşluğunda və xəstə ondan sonra rahat çörək yedi. Bunu YouTube kanalımızda Yaşar Verdiyevdə baxa bilərsiniz. 64 yaşlı yoxsa 65 yaşlı bir xəstəmizdə bunu etmişik. Çox gözəl bir nəticə aldıq. Öncəki vəziyyəti demək olar tam qırış vəziyyətdə, amma sonradan diş qoyulandan sonra tam estetik istədiyi kimi üz qırışlarını belə əlbəttə ki təsir edir. Estetik görüntüsü çox gözəl olur. Daha güzel. Dostlar, inşallah ki biz implant birleştiririk. Gözleme metodundan istifade edeceğiz burada. Ameliyattan sonra da bir kadarımız olacak. Gördüğünüz gibi dostlar, implantı bağlayalım. Xeyr, biraz ağrımız, gözlüyüm ki, biraz ağrı olur, amma heç nə olmadı. Olmadı ağrımız, şuram. Siz sağ olun. Yəni, yaş faktoru deyərəkdən 60 yaş olsun, 70 yaş olsun, 80 yaş olsun, fərq etməz. Yetər ki, orqanizm bizim istədiyimiz kimi sağlam olsun, adi bir sağlam orqanizm olsun. İmplantlar yerləşdirib, gözəl bir nəticə əldə edə bilirik. Amma burada bunu da vurgulamaq istəyirəm ki, yəni sağlam orqanizmdir və dərhal implant edədik deyil. Öncə analizlər aparılmalıdır, öncə bir rentgen çəkilməlidir, anamnez toplanmalıdır
Və ondan sonra biz buna qərar veririk. Dərhal, əlbəttə ki, olmaz. İmplantın da bir protokolu var. Tamam, doktor, mən analizlər verdim, üzr istəyirəm. Analizlərim var, ehtiyac yoxdur, bir il öncə etmişəm və ya da deyil. Yəni, əgər gəlmişsinizsə, siz öncə bir il keçibsə, zaman keçibsə, 6 ay keçibsə, təkrar analiz verəcəksiniz, rentgen olacaq, ondan sonra implanta qərar veriləcək. Ümumiyyətlə, bir çənəyə neçə implant yerləşdirmək olar? Aha, gözəl sualdır. Bir çənəyə, əlbəttə ki, çıxan protez əgər istəyərsə insanlarımız, xəstələrimiz, bu halda 4 minimum, ən azda bir 4 implant tövsiyə edirik. Protezi sabitləyirik. Amma MOS körpü şəklində olarsa, o halda 8 implant, 10 implant yerləşdirməyimiz bəs edir. Orada bir hətta xəstəmiz var, indi videosunda görəcəksiniz. Biz implantı yerləşdirmişik, 8 implant yerləşdirib 14 diş qoymuşuq. Öncə klinikamıza müraciət etdiyi halda bir protezləmə olmuşdu pasientimizdə. Biz onun dişləri də çəkdik, implantı da yerləşdirdik və dərhal da üstünü düzəltdik. Bu prosedur hamısı birlikdə 5 gün ərzində oldu. Və sual olur, bəzən xəstələrimizə bir sual olur ki, necə ola bilər doktor, diş çəkdiniz, tikiş oldu, görürük orada tikiş var və üstündən diş qoymuşsunuz. Axı, pasiyent insan gedib evdə ağrı çəkə bilər, ağrı ola bilər. Əlbəttə ki, bunların heç biri olmur. Olmur, bəzən də təəccüblənirlər insanlarımız. Doktor, nədən ağrı olmadı deyə mənə zəng vurub. Doktor, özümü çox yaxşı hiss edirəm, dişi çəkdiniz, implantı yerləşdirdiniz, dişi qoydunuz, çox yaxşı hiss edirəm özümü. Yəni, belə də olmalıydı mı? Bir sual verir, əlbəttə ki, olmalıydı. Niyə sual verirsiniz, deyirəm. Axı, dedilər ki, ağrı olur və yaxud da internetdə bir açılıb, orada YouTube-da qanlı filan bir şeylər görürlər, özlərini qorxudurlar və qorxu içərisində gəlirlər. Doktor, implant etsəm necə olar? Kimi bir sual verir. Əlbəttə ki, heç bir ağrımız olmur. Ağrısız implantlarımızı yerləşdirib üstündə tam şəkildə düzəldə bilirik. Bunun üçün 8-10 implantımız körpü olmaqla tam bəs edir ki, əvvəlki öz dişləriniz kimi qidalana biləsiniz, çeynəyə biləsiniz, gülümsəyə biləsiniz. Bu sizə tam xidmət edə bilir. Doktor, müayinələrdən danışdınız, implant qoyularkən hansı müayinələr götürülür, rentgen olunur falan. Bəs belə bir sual ortaya çıxır. Məsələn, müəyyən yaş qrupunda olan insan implant qoydurmaq istəyir, ancaq hər hansı bir xəstəliyi var, yəni yanaşı olaraq, məsələn, şəkər xəstəliyi var, təzyiq xəstəsidir, ürək xəstəsidir. Bu hallarda necə implant qoyula bilərmi? Yəni, implantın qoyulmasına xüsusi bir əks göstərişlər varmı? Bəli, çox gözəl bir sualdır bu da. Demək, şəkərli xəstələr deyərkən, şəkər bugün insanın artıq həyat bir tərzidir. Nədən? Çünki şəkərli xəstəlik, şəkər olan insanlar sadəcə düzgün qidalanmalıdırlar. Düzgün qidalanmada onların şəkəri əgər qalxmarsa, bir narahatçılıq yaratmazsa özündə, implantda heç bir əks göstəriş yoxdur. Və digər yanaşı xəstəliklər də əlbəttə ki, bizim burada analizlər verir. Analizlərin içərisində biz onları yoxlayırıq. İnsan yəni istəsə də, istəməsə də və yaxud da gizlətmək istəsə də bir xəstəliyini, biz analizdə onları hamısını görürük və araşdırma aparırıq. Ondan sonra biz qərar veririk. Yəni, bu insandır, bu candır. Əlbəttə ki, biz bunu tək implantı müraciət edən pasientlərimiz üçün deyil, həmçinin də öz yaxınlarımız üçün, ailə üzvlərimiz üçün də implant edirik və yaxud da digər insanlar üçün də xaricdən gələn də pasientlərimiz olur ki, gəlir, burada əlbəttə ki, 3 ay, 4 ay gözləməyəcək insanlar. Biz onlara yeni son metod dediyim implant edirik və 10 gün ərzində tutalım edirik, 10 günün bir 5 günü də qalıb ölkəmizin gözəl məkanlarını görmək istəyirsə göstəririk. Ondan sonra öz vətənlərinə, öz ölkələrinə dönürlər. Tam məmnun, gülər üz, rahat qidalanmaqla. Yaşar doktor, bu implantın qoyulması üçün xüsusi hazırlıq mərhələsi lazımdırmı? Yoxsa, məsələn, dişi çəkdim və ani anda, həmin anda implant qoyula bilərmi? Demək,
Bu implant sahəsinə 2010-cu ildən başlamışam. O zamanlarda həkimlər belə implantı inkar edirdilər. İmplant etməyin və yaxud da implant edərsinizsə narahatçılıqlarınız olar, sonradan bir ağırlaşma olar və yaxud da implant yaxşı deyil. Amma bugün son o qədər inkişaf edib ki, texnologiyalar, Azərbaycan bugün şükürlər olsun Allah, o qədər Avropaya inteqrasiya gedir, inkişaf edir, dövlətimiz o qədər gözəl inkişaf edir ki, yeni metodlar, yeni üsullarımız gətirildiyinə görə ölkəmizə artıq implantı çəkərək, dişi çəkərək üzr istəyirəm, implantı dərhal yerləşdiririk. Və implant yerləşdirərək üstünlə düzəldirik. Əvvəl amma 10 il öncə dediyim, 10 il öncə, 7 il, 8 il öncə implant dişi çəkirdik, gözləyirdik, 3 ay, 4 ay gözləyirdik, sağalma olurdu. Ondan sonra biz implant qoyurduq. Hətta dişin kökündə balaca bir kista görsək, balaca bir çirk görsək deyək, misalsın, iltihab görsək deyək, o halda biz onu gözləyirdik. Amma indi gözləmirik, buna ehtiyac yoxdur artıq. Dərhal həmin o dediyimiz iltihabı da kənarlaşdırırıq, dişi də kənarlaşdırırıq, sağlam sümük toxumasına implant yerləşdirərək üstün düzəldirik. Və gözəl də nəticələr əldə edirik. Bunu da videolarımız çəkmişik. Hətta əməliyyat videolarımız var. YouTube kanalımızda istəsəz ona da baxarsınız. Əməliyyat içi xəstə söhbət edir bizlə, danışır. Sizin kimi mənim gözümün içinə baxaraq, mən implant edirəm rahat. O da deyir, doktor, yaxşı hiss edirəm özümü, əladır. Yaş qrupu da əlbəttə orta yaşda olur, gənc insanlarımızda olur, yaşlı insanlarımızda olur və sonunda çox gözəl şükürlər olsun Allah, nəticələr əldə edirik. Doktor Hansın? Sumqayıt Hospital artıq bütün heyəti ilə fəaliyyətdədir. Klinikamızda ən yüksək avadanlıqlarla təchiz olunmuş ultrasəs müayinə aparatları, KT, MRT, rengin və eho mövcuddur. Klinikada ürək və damar cərrahiyyəsi, invaziv kardiologiya, doğum, qeysəriyyə, digər ginekoloji əməliyyatlar, neyrocərrahiyyə, ümumi cərrahiyyə, plastik əməliyyatlar, travmatologiya, urologiya, böyrək daşların lazerlə əridilməsi və inci laboratoriyası fəaliyyət göstərir. Odur ki, bir sözlə, klinika Sumqayıt şəhərinə dünya standartlarını gətirib. Çalışın, sağlam qalın və sağlamlığınızı etibarlı əllərə etibar edin. Növ ağrısızlaşdırmadan istifadə olunur proses zamanı? Yerli ağrısızlaşdırmadan mı, yoxsa ümumi mi, yoxsa vena daxili ağrısızlaşdırmadan istifadə olunur? Bəli, ümumi və vena daxili ağrısızlaşdırma ehtiyac yoxdur. Yerli ağrısızlaşdırma üsuluna istifadə edirik. Hətta bir diş üçün bəzi hallarda 1 qram, 2 qram iynədən istifadə ediriksə, bir implant üçün demək olar ki, yarım qram iynə bizə tam olaraq bəs edir ki, ağrısız implantı yerləşdirək. İmplant yerləşdirildi, eləmi? Müəyyən müddət lazımdır mı o implanta qulluq eləmək və yaxud gözləmək, yemək yemək üçün, ya necə? Yəni, müəyyən müddət qoruma bir müddəti var mı implant qoyulandan sonra? Aha, implant yerləşdirildi və dərhal da üzərini düzəldirik. Nədən? Çünki öncədən insanımızda, xəstəmizdə ölçülər alınır. Ölçülər alındığına görə biz onun hazır modelini hazırlayırıq. Hazır model üzərindən biz dişi implantı yerləşdirərik, dişi dərhal düzəl üstündə sementləyirik və pasiyent 2 saat sonra çörəkni yiyir. Qidalanmada tam istifadə edə bilir və bəzən doktor gözlüyümü, bəlkə bir gün çörək yemeyim, olarmı? Xeyr, buna ehtiyac yoxdur. Yəni, bir gün çörək yiyim, gözləmə kimi bir işlərə ehtiyac yoxdur. Rahat çörəyinizi yiyirsiniz və qulluq da sadəcə bir təmizlik, adi bir təmizlik. Gündə 2 dəfə təmizliyimizi necə edirik? Səhər çörək yiyəndən sonra, axşam yatmazdan öncə, günorta saatlarında bir antiseptiklə, mikrob əleyhinə bir dərmanla qidalanmadan sonra qarqara etsək, bu bəs edir implanta. İmplantdan sonra təkrari müayinələrə ehtiyac var mı həkim müayinəsinə?
İmplantdan sonraki müayinələrə bəzən sual verir. Doktor, bunun nə qədər qalar bizi için? Necə olar? Bu halda biz pasiyentlərimizə deyirik, ildə iki dəfə müayinəmizə gəlin. Müayinə edək, rengin edək, implantınıza baxa, səviyyəsinə baxa, sizin orqanizmə baxa. Əgər sizə tövsiyələrimiz olarsa, dişləriniz təmiz olarsa, yenanıza çox gözəl baxmışsınızsa, əlbəttə ehtiyac olmayacaq. Xeyr, baxmamışsınızsa, əlbəttə bizim burada sizə yazacaq dərmanlarımız olacaq ki, bunları edin və sonunda implantınızın daha da ömrünü uzatmış olarsınız. Doktor, belə bir sual ortaya çıxır. Uğursuz implant əməliyyatı ola bilirmi və hansı xəstələrdə hansı şikayətlər ortaya çıxır? Yəni implant qoyuldu, siz deyirsiniz ki, heç bir ağrı falan olmur, hər şey qaydasında olur, yəni xəstələrdə heç bir əlavə problemlər ortaya çıxmır. Ancaq ola bilərmi ki, implant əməliyyatı uğursuz olub və hər hansı bir şikayətlər ortaya çıxıbdır? İmplant zamanı hər hansı bir şikayetler ortaya çıkması bu haqda deyim. Demek Ukrayna'da mən 2-3 sənə cərrahisi üzrə işlədim. Orada hətta elə bir xəstələr olurdu ki, bir dişə görə biz onları əməliyyatdan sonra 5 gün, 10 gün xəstəxanada saxlayırdıq. Amma bir implantın ağırlaşmasında sadəcə implantı itirə bilir insan. Yəni, laxlayıb düşə bilər implant və onun yerinə təkrar yerləşdirilə bilər. Yəni, ən ağır halı budur. İmplantı sadəcə itirmək. Bundan artıq bir insana heç bir ağırlaşma verə bilməz. Amma bir dişdə əlbəttə üzünə qədər ağırlaşma, sirk, boğaza qədər yayılma kimi halları biz görmüşük, əməliyyat etmişik və 10 gündən, 5 gündən saxlamışıq. Amma implantdakı aldığımız o gözəlliklər, uğurlar, gözəl təbəssüm, rahat çörək yemək, bu nəticələri gördükdə əlbəttə xəstələrimiz də, həkimlərimiz də, kollektivimiz də hamımız sevinirik belə bir halları görəndə. Sözünüzdən belə çıxdı ki, yəni implant narahatçılıq yaradıbdırsa da və yaxud laxlayıb düşübdürsə də həmin nahiyyəyə yenidən implant qoymaq olar, elə mi? Bəli, bəli, implant qoymaq olar. Necə ki, biz dişi çəkirik. Necə ki, dişi çəkərək orada böyük bir boşluq yaranır. O boşluqda misal üçün, 2 köklü dişlər olur, 3 köklü dişlər olur. O halda dərhal implantı yerləşdiririk və heç bir narahatçılıq olmadan və implantı yerləşdirərək də dərhal üzərini düzəldirik. Qoymur ki, insanlar gözləsin. Hətta orada bir videomuz var, görəcəksiniz. Pasiyent gələndə deyirdi, doktor, mən qorxuram, çox narahatam, amma əməliyyatdan sonra, implantı yerləşdirəndən sonra heç bir ağrı hiss eləmədim, çox yaxşıyam. Burada gənc insanlarımız da var o video roliklərdə, yaşlı insanlarımız da var, əlbəttə bizə inanmayan insanlarımız da var öncə gəlişində. İşimizi görəndən sonra özünü çox rahat da hiss edir, güvənir də, doktor artıq güvənirəm sizə deyə bu sözləri də eşidir insanlarımızdan. Doktor, belə bir sual da verim. Bəzən xəstələr olur ki, diş çəkdirirlər, ancaq çəkilmiş diş nahiyyəsində olan damaqla, yəni damaqla uzun illər qalırlar. Yəni diş çəkilib, artıq yeri boşdur və o çənə ilə uzun illər yemək yeyirlər, implant qoydurmurlar və yaxud yerinə diş gəlmir əlbəttə ki. Həmin çənə nahiyyəsi implant qoyulması üçün öz formasını dəyişə bilər, nazilə bilər siz demişsən. Elə bir nomenklatura var mı? Yəni elə bir qayda var mı ki, diş çəkilibdirsə də filan müddətdən sonra implant qoydurmaq planlaşdırılsın? Əvvəllər buna var idi. Əvvəllər biz bunu gözləyirdik. Dediyiniz kimi 3 ay gözləyirdik, 4 ay gözləyirdik sağalma olsun deyə. Amma indi implant çəkilən kimi qoyulur. Əgər diş çəkilibsə və biz buna atrofiyalaşma deyirik, çənə ərməsi deyirik də, çənə sümüyü inir aşağı və çox nazik bir çənə qalır. Bu halda da implantın başqa bir növ, başqa bir metodları var ki, o üsullarla dərhal biz yükləmə əldə edə bilirik. Əks halda, əgər deyək ki,
çox həddindən artıq nazikdirsə, bunu rentgen göstərə bilər, bunu gözlən heç bir halda həkim belə görə bilməz. Nəinki hansısa bir sıradan bir adam. Rentgenlə biz bunu görsək, burada da bizdə bir yoxdur, sözü yoxdur. Nədən? Çünki biz bura sümük ötürə bilirik və augmentasiya deyirik ona. Augmentasiya edirik, sümük ötürürük və həmin o augmentasiya etdiyimiz sümük blokunun üzərindən implant yerləşdiririk. Və implant yerləşdirərəkdən də dişi dərhal qoyuruq. Yəni, və implant qoyula bilməyən sənə yoxdur, nə? Qoyula bilməyən sənə yoxdur, deyirik. Və gözəl bir şəkildə sağlam bir təbəssümlə insanlarımız geri dönür. İmplantın müasir yanaşmaları üçün sizin Sumqayıt Hospitalda, sizin əlinizin altında, yəni bütün maddi texniki baza varmı? Aha. Sumqayıt Hospitalda şükürlər olsun Allaha, hər bir şəraitimiz var. Həm steril baxımdan çox gözəldir, həm nono texnologiyalarımız, yeni aparatlarımız çox gözəl bir şəkildədir. Ona görə istədiyimiz ən ağır çənələrdə belə, ağır çənələr deyərkən dediyimiz o nazikləşmiş bir çənə olsun və yaxud da iltihablaşmış bir çənə olsun belə olsa, yenə də biz bunu qarşılaya bilirik, işləyə bilirik və son nəticə, gözəl bir nəticələr əldə etmə imkanlarımız Sumqayıt Hospitalda çox gözəldir. Hörmətli tamaşaçılar, praktik olaraq sizə Yaşar doktor bu ağız boşluğu maketində də izahat vermək istəyir. Burada mən gördüyüm qədər implant yerləşdirilib, eləmi? Bəli. Alt çənədir. Bu gözəl bir maketdir. Nədən? Burada gördüyünüz kimi qonşu dişlər yonulmayıb. Siniri çıxarılmayıb, toxunulmayıb bu dişlərə və implantlar sadəcə yerləşdirilir. Buna hissəvi dişsizlik adlanır bu. Hissəvi dişsizlik zamanı bir tam dişsizlik olsun, çənədə diş yoxdur və implantlar yerləşdirilib, protezi sabitləyirik. Bir də var hissəvi olan bir nahiyyədir. Hissəvi dişsizlik zamanı biz həmişə dişləri yonurduq. Üzərinə bir illər öncə, 16 il öncə biz bunlara titan qoyurduq əvvəllər, qızıl qapaqlar qoyurduq və yaxud da keramik, bugünkü gündə bunları etmirik, titanı, qızılı. Amma indi keramik qapaqlardan istifadə edirik. Görsünüzmü, yəni iki implant yerləşdirildi və dərhal da üzərini düzəldirik. Rahat bir şəkildə. Ön bölgədə həmsinin, gördüyünüz kimi ön bölgədir, implantdır. Yerləşdirilib, qonşu dişlərə heç bir zədə vermədən dərhal üzəri düzəldi, qoyuldu və pasiyent klinikamızdan rahat bir şəkildə ayrılır və implantı da dişi də hamısı öz yerində. Mən üzr istəyirəm, bir sual verim. Buyurun. İndi alt çənədir. Üst çənədə də bildiyimiz kimi haymor boşluqları vardır. Bu qeyd etdiyiniz implantların xüsusi ölçüləri olurmu hər çənə üçün? Yəni, implantın haymor boşluğuna sirayət etməməsinin qarşısını almaq üçün müəyyən ölçülər olurmu, yoxsa standart ölçülərdir hamısı? Bəli. Göstərək, tutalım ki, qaymor boşluğu var və illər çəkilib və diş çəkilib və çənə nazikləşmiş bir vəziyyətdədir. Əlbəttə, burada ölçülər var. Ölçülər, balaza bir ölçülər var ki, onlar emini, onu demək, həmin qaymor boşluğu üçün yerləşdiririk. Və axırıncı dediyimiz bu yeni metodla, yeni metod dediyimiz 4 ildir istifadə edirik. Yeni metodda qaymor boşluğunda əgər çənə sümüyü olmazsa, yenə də biz burada dərhal yükləmə edə bilirik. Bu metod tam fərqlidir və implant yerləşdirilir. Burada da qaymor boşluğuna sümük köçürməyə ehtiyac qalmır. Əvvəllər biz sümük köçürürdük, 6 ay gözləyirdik, sonra implant qoyurduq, 3 ay gözləyirdik, sonra üstün düzəldirdik. Amma indi elə deyil. İmplant da yerləşdirilir, üstündə düzəldirik və dərhal da insan çörək yeyir. Gözəlliyindən tam istifadə edir. Yaşar doktor, implantın ümumiyyətlə qoyulma proseduru nə qədər müddət çəkir? Bir implant üçün dişi qoymaq haradasa bir 1 dəqiqə, 5 dəqiqə, 6 dəqiqə zaman sərf edilir. Yəni, ortalama 4-5 dəqiqə zaman götürülür bir implant üçün. Amma yəni bir diş çəkimi üçün
Baxın ki, elə zaman olur ki, baxın, hətta burada da var, belə bir gəliş zamanı, yan formada dayanıb implant. Biz bunu bir saat, saat yarına bir diş çəkirik. Yəni, arka bir ağırlık ilə bu formada çəkirik. Amma bir implant üçün 4-5 dəqiqə zaman sərf edirik. 4-5 dəqiqə, yəni kifayət edir implantın qoyuluşu. Məsələn, mən elə bilirim, uzun çəkən bir prosedurdur. Xeyr. İmplant əlbəttə ki, bu hazırlıq dönəmi zaman alır. Hazırlıq dönəmi, anesteziya etmək, gözləmək, bu başqa. Amma prosedurun özü? Sırf implantın 2-3 etapla çənə suyuna yerləşdirilməsi 4-5 dəqiqə zamanımız alır. Tamaşaçılara qeyd edeyim ki, Yaşar doktor təkcə implantologiya ilə məşğul deyil, həm də ki, ixtisas olaraq üst çənə cərrahıdır. Yəni, üz nahiyəsində, çənə nahiyəsində digər əməliyyatlar da yerinə yetirir. Yaşar doktor ən çox soruşulan suallardan biri də çənə əyriliklərinin əməliyyatla aradan qaldırılması. Bu əməliyyatları edirsinizmi? Yəni, çənə öndə olan, əyri olan çənələrin bərpası? Çənə öndə olan pasientlərimiz olur, arxada və yaxud da çənə olur. Bunlar genetik faktorlarda rol oynayır. Travmalarda olur. Üzümü valideynlərə tutub demək istəyirəm ki, zamanında övladlarınızın dişini fırçalanmasına diqqət yetirin və stomatoloqa aparın, baxsın. Belə bir halları 8-10 yaşına qədər, əgər yaxın gələrlərsə, biz onların qarşısını ala bilirik. Məyyən aparatlardan, rəngli özlə aparatlar qoyulub çaxlarsın ki, qorxmasınlar, çəkinməsinlər, saxlasınlar və dişləri yavaş müddətlə, yavaş-yavaş öz yerinə tutur. Əlbəttə, bu 18 yaşdan sonra gələn xəstələrimiz də çox olur. Çənə öndədir və yaxud da arxadadır. Biz bunları cərrahi müdaxilə edirik. Çünki bunları aparatlarla düzəltmək olmur. Sümük artıq müəyyən bir formalaşmış olur. O halda aparatlardan istifadə etsək də, konservativ maddə olsa da cərrahi müdaxilə artıq protokolda var və bunu etməliyik. Bu mütləqdir. Və bununla da yenə də biz gözəl bir nəticələr əldə olur. Misal üçün, deyək ki, uzun sol bir izi var və yaxud da açıq dişləndir və yaxud da dərin dişləndir. Elə bir hallar olur. Biz bunları aparatlar qoyulur, sonradan cərrahi müdaxilə ilə yenə də gözəl bir təbəssüm verir insana, gözəl bir gülüş verir, üzün gözəl bir formasını verir. Yəni, diş əyrilikləri, çənə əyrilikləri deyərəkdən üstündən keçməyək. Biz müşahidələr aparırıq ki, onların ümumi sümük sistemində problem olur. Yəni, onurğa əyriliklərində problemlər yaşanır. Yəni, digər narahatçılıqları olur. İndi o narahatçılıqlar haqqda sənlə danışmaq. Biz əsas olaraq üzün o gözəlliyini, dişin fırçalama çeynəməsini, gülüşünü düzəldərək məmnun pasiyent ayrılır bizdən. Sumqayıt Hospital artıq bütün heyəti ilə fəaliyyətdədir. Klinikamızda ən yüksək avadanlıqlarla təchiz olunmuş ultrasəs müayinə aparatları, KT, MRT, rengin və eho mövcuddur. Klinikada ürək və damar cərrahiyyəsi, invaziv kardiologiya, doğum, qeysəriyyə, digər ginekoloji əməliyyatlar, neyro cərrahiyyə, ümumi cərrahiyyə, plastik əməliyyatlar, travmatologiya, urologiya, böyrək daşların lazerlə əridilməsi və inci laboratoriyası fəaliyyət göstərir. Odur ki, bir sözlə, klinika Sumqayıt şəhərinə dünya standartlarını gətirib. Çalışın, sağlam qalın və sağlamlığınızı etibarlı əllərə etibar edin. Təşəkkür edirəm, doktor. Qeyd edeyim ki, Yaşar doktor hər gün Sumqayıt Hospitalda fəaliyyət göstərir. Üst çənə cərrahı olaraq, implantologiya olaraq nə probleminiz olarsa Yaşar doktora müraciət edə bilərsiniz. Təşəkkür edirəm Yaşar doktor verişimizə gəldiyiniz üçün. Çox sağ olun, vaxt ayırdınız bizə. Belə hörmətli tamaşaçılar, bizə ayrılan vaxt burada bitdi. Təşəkkür edirəm diqqətinizə görə. Çox sağ olun.